Biz ölkəmizdə əlverişli investisiya mühiti yarada bilmişik. Son 20 ildə Azərbaycan iqtisadiyyatına 310 milyard ABŞ dollarından çox sərmayə qoyulub ki, bunun da 200 milyard ABŞ dollarına yaxın qeyri-enerji sektorunun payına düşür. Son 20 ildə Azərbaycandakı əlverişli biznes və investisiya mühitini şərtləndirən amillər. Ölkənin yerləşdiyi coğrafi məkan, ictimai-siyasi, makroiqtisadi sabitlik və təhlükəsizlik, xalq iqtidar birliyi, dayanıqlı sosial-iqtisadi inkişaf, xarici sərmayələrin qorunması, etibarlı tərəfdaş olan ölkənin beynəlxalq nüfuzu, mühüm geosiyasi rolu. Azərbaycanın dünyanın ən böyük və qabaqcıl potensiala malik 7 dövlət sırasında yer almasının səbəblərindən biri də ölkədə mütəmadi aparılan iqtisadi islahatlardır. Biz geniş miqyaslı iqtisadi islahatlar aparırıq ki, büdcədə daha çox vəsait toplansın. Biz gömrük və vergi inzibatçılığı sayəsində olduqca uğurlu islahatlar həyata keçirmişik. Biz bütün dövlət şirkətlərimizdə korporativ idarəçilik sistemi yaratmışıq və bunun bəhrəsini görürük. Azərbaycanın qabaqcıl investisiya ölkəsi kimi yüksək dəyərləndirilməsinin başqa bir səbəbi isə ölkəmizin son zamanlar daha çox reallaşdırdığı yaşıl enerji layihələridir. Bu layihələr arasında ötən ilin oktyabr ayında Azərbaycanda açılışını etdiyimiz ilk böyük günəş elektrik stansiyası yer alır. Və bu stansiyanın gücü 230 megavatdır. Bu stansiya bərpa olunan enerji sahəsində aparıcı şirkətlərdən biri olan Masdar tərəfindən inşa olunmuşdur və bu yalnız başlanğıcdır. İmzalanmış müqavilələrə və anlaşma memorandumlarına əsasən 2030-cu ilədək biz 5000 megavata qədər, yəni 5 gigavat günəş və külək enerjisi istehsal etməyi planlaşdırırıq. Xarici investorları ölkəmizə gətirən başqa bir amil isə zəngin təbii potensialdır. Azərbaycan Qara Dəniz Yaşıl Kabel layihəsi ilə Avropaya ötürüləcək yaşıl enerjinin mühüm ixracatçılarından biri olmağı hədəf seçib. Yəni, neft və qazdan sonra yaşıl enerji ilə dünya bazarına daxil olur. Ötən il ölkə iqtisadiyyatına yatırılan birbaşa xarici investisiyaların məbləği 6,7 milyard dollar təşkil edib ki, bu da 2022-ci ilə müqayisədə 6,1% çoxdur. Qeyri-neft sektoruna cəlb olunan birbaşa xarici investisiyaların ümumi məbləği 2 milyard dollar təşkil edir. Azərbaycan Asiya və Avropa ilə yanaşı uzaq coğrafiyanın da diqqətindədir. Xüsusilə də Quruda və Xəzərdə, eləcə də Qarabağ və Şərqi Zəngəzurdakı yaşıl enerji potensialı xarici investorların marağını daha çox artırıb. Sürabə Cahangirli, Eşad Həsənov, Astara Xəbər.